Rusiyada həbsdə olan jurnalist Fuad Abbasov azadlığa buraxılıb. Oxaz xəbər verir ki, bununla bağlı jurnalistin Facebook hesabında məlumat verilib. Bildirilib ki, jurnalist Moskva vaxtı ilə 19:40-da Bakıya yola düşüb. Qeyd edək ki, Rusiyada yaşayan və fəaliyyət göstərən jurnalist Fuad Abbasov mayın 16-sında miqrasiya qanunvericiliyini pozmaqda təqsirli bilinərək saxlanılmışdı. Mayın 28-sində onun Azərbaycana deportasiyası nəzərdə tutulsa da, bu qeyri-müəyyən səbəblərdən təxirə salınmışdır.